Salam, hər vaxtınız xeyir əziz tamaşaçılar. Bugünün siyasi gündəmini diqqətinizə çatdırırıq. Studiyada mən Elçin Rəhimzadə. Dərman mafiyasına qarşı əməliyyat nələri üzə çıxartdı? Səhiyyə nazirini təhlükə gözləyirmi? Bugünlərdə ölkədə ən çox müzakirə olunan mövzulardan biri bir neçə şirkətin bəzi vəzifəli şəxslərlə əlbir olaraq uzun müddət ərzində mənşəyi məlum olmayan və dövlət qeydiyyatından keçirilməyən dərman preparatlarının ölkəyə gətirilib satışını təşkil etmələrinin ifşa olunmasıdır. Şərti olaraq dərman mafiyası adlandırılan bu qrupun içərisində həkimlərdən, aptek sahiblərindən tutmuş tanınmış iş adamlarına, gömrük generallarına qədər müxtəlif peşə sahibi olan yüksək vəzifəli insanlar var. Orijinal dərman preparatlarından qiymətinə görə dəfələrlə baha və ekvivalent və saxta dərman vasitələrini qeydiyyatsız şəkildə ölkəyə idxal edən dərman mafiyası, həkimlərin, apteklərin vasitəsilə insanların bu dərmanları almağa məcbur edərək külli miqdarda qazanc əldə etdiyi aşkar olunub. Şəkinin icra başçısının Türkiyəli müğənni Pətək Dinçözə torpaq bağışlaması iddia olunur. Şəki şəhərində konsert verən Türkiyənin məşhur müğənnisi Pətək Dinçözə torpaq sahəsi bağışlandığı deyilir. Bu barədə müğənni efirdə yayımlanan verilişlərin birində açıqlamasında deyib. İfaçı Şəkinin bələdiyyə sədrinin ona torpaq bağışlamağa söz verdiyini bildirib. Sizə şad xəbər verim. Dəyərli bələdiyyə sədrimiz söz verdi ki, mənə torpaq sahəsi bağışlayacaq. Mən də orada ev tikdirəcəm. Yay aylarında buradakı evimə gələcəm. Qeyd edək ki, Şəki şəhər icra hakimi Elxan Usubov isə bu barədə məlumatı təkzib edib və yalan olduğunu bildirib. Astara rayonunda orta məktəbdə hadisə. Gənc müəllim məktəbdə yığılan pula etiraz edərək dərsi boykot edib. Astara rayon 2 sayılı tam orta məktəbin ingilis dili müəllimi Fuad Mehrəliyev ona edilən haqsızlıqları boykot edərək dərslərə getməmək qərarına gəlib. Bununla bağlı gənc müəllimin özü sosial şəbəkədə paylaşım edib. Bildirib ki, müəllimlərin işə qəbul imtahanından 54 balla Astara şəhər 2 sayılı orta məktəbə qəbul olub. Elə o gündən də rayonun təhsil şöbəsi və direktorla problemləri başlayıb. Astara rayon təhsil şöbəsinə getdim, yüksək bal topladığım üçün mənə təmayül dərsləri təklif etdilər. Ancaq sonradan xərci olduğunu dedilər. Mən məsələni sosial şəbəkədə qabartdım və bir qəpik vermədən 12 saat dərs aldım. Təhsil şöbəsinə pul verməsəm də məktəbə gedən gündən müxtəlif adlarla pul yığmağa başladılar. Gah deyirlər partalar sınıb, gah deyirlər məktəbi təmir edirik. Gedib baxıram ki, heç nə yoxdur. Məktəb direktoru Maya Həsənova şagirdlərimin yanında məni məzəmmət edib və şəxsiyyətimi alçaltmağa çalışıb. Gənc müəllim bütün bunların direktor tərəfindən onun könüllü ərizə yazıb işdən çıxarılması üçün edildiyini vurğulayıb. Gürcüstanın Daxili İşlər Naziri etirazçılardan üzr istədi. Aksiyalar dayandırıldı. Gürcüstanın Daxili İşlər Naziri Georgi Gagariyev parlament binası qarşısına gələrək etiraz edən qrup liderləri ilə görüşüb və etirazçılardan üzr istəyib. Bu barədə Gürcüstanın Liberali nəşri yazır. Əgər sizin hər hansı birinizin hüquqları onlar tərəfindən pozulubsa, mən öz adımdan və bütün Daxili İşlər Nazirliyinin əməkdaşları adından sizdən üzr istəyirəm. Daxili İşlər Naziri Georgi Gagariyev belə deyib. Etiraz mitinginə Daxili İşlər Naziri ilə birgə gələn Tbilisi meri Kaxa Kaladze də nazirin bəyanatını alqışlayıb. Georgi Gagariyanın bəyanatı yaxşı bir addım idi. Bütün bunlar göstərir ki, biz xalqımızın hökumətiyik deyə Kaxa Kaladze bildirib. Milli Məclisin ən çox maaş alan deputatlarının siyasi növbəti sujetimizdə. Prezident İlham Əliyev Azərbaycan Respublikası Milli Məclisi deputatının statusu haqqında qanunda dəyişiklik edilməsi barədə qanunu təsdiqlədikdən sonra deputatların maaşı artırılıb. Dəyişiklik mayın 1-dən qüvvəyə mindiyindən deputatlar bu ayın maaşını artımla alacaqlar. Maaş bölgüsü isə belədir. Milli Məclisin sədri Oktay Əsədov 3712 manat 50 qəpik. Milli Məclisin sədrinin birinci müavini Ziyafət Əskərov 3340 manat 50 qəpik. Milli Məclis sədrinin müavinləri Bahar Muradova və Valih Ələskərov 3154 manat 50 qəpik. Digər millət vəkilləri Əli Hüseynli, Ziyad Səmədzadə, Eldar İbrahimov, Hadır Əcəbli, Əhliman Əmraslanov, Agiya Naxçıvanlı, Siyavuş Novruzov, Səməd Seyidov, Arif Rəhimzadə, İsa Həbibbəyli, Rəfail Hüseynov, Fəttah Heydərov, Ağacan Abiyev 2970 manat, Aydın Mirzəzadə, Yevda Abramov, Kəmran Nəbizadə, Ağalar Vəliyev, Eldar Quliyev, Rauf Əliyev, Musa Quliyev, Sahibə Qafarova, Ülvi Quliyev, Xanlar Fətiyev,
Bəxtiyar Əliyev, Jalə Əliyeva, Sevinç Fətəliyeva 2784 manat maaş alacaq. Digər sıravi deputatların maaşı isə 2598 manatdır. Bugünün siyasi gündəmini diqqətinizə çatdırdıq. Sağ olun, salamat qalın.